Dekabrın 6-sında Xarici İşlər Naziri Ceyhun Bayramovun, Amerika Birleşmiş Ştatları Dövlət Katibinin Avropa ve Avrasiya Məsələləri üzrə köməkçisi Karin Donfridlə telefon danışığı olub. Tərəflər bölgədəki ən son vəziyyəti, o cümlədən Ermənistan ve Azərbaycan arasında münaqişə sonrası münasibətlərin normallaşdırılması üzrə danışıqların mövcud durumunu müzakirə ediblər. Karin Donfrid Azərbaycanın 10 nəfər erməni əsilli hərbi qulluqçunu Ermənistan tərəfinə təhvil verməsini, habelə Ermənistanın mina xəritələrini Azərbaycana təqdim etməsini müsbət bir hal kimi və münasibətlərin normallaşdırılması istiqamətində irəliləyiş kimi dəyərləndirib. Tərəflər telefon danışığı zamanı iki tərəfli əməkdaşlıq gündəliyinin bəzi məsələləri, qarşılıqlı maraq doğuran digər mövzuları müzakirə ediblər.